Dəyərli müəllimlər. Salam dəyərli müəllimlər. Mən Bakı Peşəkarlar Akademiyasının coğrafiya müəllimi Anar Əfəndiyəm. Bu gün sizə Peşəkarlar Akademiyasının paylaşdığı coğrafiya üzrə ümumi sınaq suallarının izahını verəcəm. Əvvələ başlayaq birinci sualdan. E, Türyancay kəsstiyi fiziki coğrafi rayonlara daxil deyil. E, Türyancay Tufan dağından başlayır və Kür çayına e, tökülür. E, Türyancay çayın kəssi rayonlar e, Qəbələ, Ucar, Ağdaş, Zərdab rayonları arasından keçir. Burada cavab D bəndi olacaq. Dağımız Şirvan, ə, deməli, istər iqtisadi, istər fiziki coğrafi rayonun, iqtisadi coğrafi rayonun heç bir rayonundan keçmir. Cavab D bəndidir. 2-ci sual. Ə, qırmızı qonur ə, torpaqların yayılır əraziləri seçin. Qırmızı qonur torpaqlar subekvatoriyal iqlim qurşağının savanna və seyrek meşələr təbii zonasına, deməli, təbii zonasının torpaq növüdür. Burada cavab biz subekvatoriyada yerləşən əraziləri seçməliyik. Cavab E bəndidir. Somal yarımadası və Braziliya-ya aylasın. 3-cü sual: Neytral dövlətlərə aid olan xüsusiyyətləri seçin. Neytral dövlətlərin əvvəzə tərifini bilək nədir? Onun sülh dəstəyinə əsaslanır sual. Neytral dövlətlər heç bir hərbi münaqişədə iştirak etməmək öhdəliyini götürmüş dövlətlərdir. Bunlar hansı dövlətlərdir? Avstriya, İrlandiya, İsveçrə, İsveç, Özbəkistan, Türkmənistan, Kosta Rika, Panama, Kamboca. Dərslikdə e, Finlandiyan adı da var, lakin Finlandiya NATO-ya üzv olduğu üçün, e, deməli, ona görə də e, neytral dövlətlər siyasətindən çıxarılmışdır. Cavab burada B bəndidir. E, 4-cü sual. 4-cü dördün, e, sualda, 4-cü sualda yerin geoloji inkişaf mərələsi adlanır. Əvvəlcə deyə, yerin iki cür inkişaf mərələsi var: planetar inkişaf mərələsi və geoloji inkişaf mərələsi. Planetar inkişaf mərhələsinin sonunda ə, deməli ilk okean olan Pantalaso okeanı yaranır. Pantalas okeanın yaranmasından başlayaraq indiyə qədər davam edən mərhələ geoloji inkişaf mərhələsi adlanır. Cavab C bəndidir. 5-in sual məsələdir. Əvvəlcə məsələni oxuyaq. Nisbi rütubət 70% olan 1 kub metr havada 2.1 qram su çatışmır. Qalan su buxarını qram ilə müəyyən edək. Əvvəlcə biz 70% var. 30% deməli e, çatmır. 30% yoxdur. 30% da biz bilirik ki, məsəldə verib ki, 2.1 qram e, bərabərdir. 30%-in 2.1 qram. Gəl ümumini tapaq. 100%-insə x qram. X-i tapaq buradan ümumini 7 qram. Deməli 7 qram ümumi su buxarıdır olmalı idi. Onun 2.1 qramı yoxdur. E, 7 - 2.1 qram o da edir cavab 4.9 qram al hazırda var. Cavab E bəndidir. 6-cı sual e, böyük 20-lik dövlətlərinin biz aid olmayan seçməliyik. Böyük 20-lik dövlətlərin gəlin deyək, e, Argentina, Avstraliya, Braziliya, Kanada, Çin, Fransa, Almaniya, Hindistan, İndoneziya, İtaliya, Yaponiya, Meksika, Cənubi Koreya, Səudi Ərəbistan, CAR, yəni Cənubi Afrika Respublikası, Türkiyə və Böyük Britaniya. Biz adını çəkdiyimiz ölkələrdən A bəndi daxil deyil. Tayland və Malayziyanı eşitmədi. Ona görə də cavab burada A bəndidir. Yeddi, 7 7-nin sağ nöqtələr üsuluna aid olan əlamətlər. Nöqtələr üsulu xəritədə təsvir üsullarına daxildir. Əvvəlcə nöqtələr şunun tərifini deyək. Nöqtələr üsulu tematiki xəritələrdə coğrafi obyektlərin ərazı üzrə yayılmasını və onların kəmiyyət göstəricilərində demə göst göstəriciləri verir nöqtələr üsulu vasitəsilə 2 nöqtələrin sıxlığı ərazi barədə müəyyən məlumat verə bilər bəli 2-ni götürəcəyik 3 nöqtələrin ölçüləri onların kəmiyyət göstəricilərini ifadə edir əlbəttə ki bu nöqtələr üsuna daxildir 2 3 1 də 5-ə baxaq bu üsul əhalinin yerləşməsini heyvanların sayını yəni kəmiyyətin göstərir 5 2 3 5 cavab evand e, 8. 8-ci sualda federativ ölkələrlə bağlı sualdır. Federativ ölkələr iki cür, yəni federativ ölkələr ola bilər. Baxaq. Etnik əlamətinə görə federativ olanlar, bir də tarixi tarixi deməli xüsusiyyətlərinə görə federativ olanlar. Bizdən burada nə tarixi, coğrafi xüsusiyyətlərinə görə federativ olanları istəyir. Gətirək 1. ABŞ, 2. Braziliya, 3. Meksika, 4. Almaniya. Cavab E bəndidir. 9-cu sual ə, Azərbaycanda qaz ehtiyatları ilə bağlıdır. Qaz ehtiyatları iki yerə bölünür: quruda olan qaz ehtiyatlarımız, suda olan qaz ehtiyatlarımız. Quruda olan əsas qaz yataqları Qara Dağ-Qabusdan Gürgən zirə. Ə, suda olan ə, qaz yataqları isə Şah dəniz Ümüd və Abşiron. Elə burda suda olan əsas qaz yataqlarını istəyir bizdən. Ümüd, Abşiron və Şahdəniz. Cavab 1 3 5. 1 3 5 ardadır. D bəndidir. 10. Qərb cərəyanının qollarını deməli müəyyən etməliyik. Qərb şöləri cərəyanı soyuq cərəyandır və ən böyük cərəyandır. Qərb şöləri cərəyanının qolları Cənubi Amerikanın şərqində Falkland, Afrikanın deməli qərbində Bengel Avstraliyanın qərbində isə Qərbi Avstraliya cərəyanıdır, soyuq cərəyanıdır. 4, 5, 6 cavab e, deməli A bəndidir. 11-ci sual. 11-ci sualda e, Azərbaycan əhalisi ilə bağlı sualdır. E, Düzgün olan ifadələri müəyyən edin. 2. Əhalinin cins yaş tərkibində oğlan uşaqları daha çoxdur. Bəli. Azərbaycanda doğulan ə, deməli uşaqların 53.6% oğlan, uşaqları, 46.4% qız uşaqları payına düşür. Deməli oğlanların sayı üstündür. Bir də Azərbaycan ə, ümumiyyətlə türk dövlətlərin çərrsində orta ömür müddəti ən çox olan Azərbaycandır, 72 yaş. Cavab burada doğru cavab 2 və 5 E bəndidir. 12 10-cu sualda e, deməli Amerikan öyrənilməsində rolu olan alimləri istəyir bizdən. E, burada e, deməli Limixon və Stenli Afrikanı öyrəniblər. 2, 4, 6 Humboldt, Kolumb və Hudson Amerikanın öyrənilməsində rolları böyükdür. Cavab burada D bəndidir. 13. Aşağıdakılar, aşağıdakılar hansı fiziki coğrafi rayonun xüsiyyətidir? Cənub-Şərqi Qafqazın Şərq qurtaracağında yerləşir. Ə e, burada arid dendasiya relif formalar üstün təşkil edir və neft və qazla zəngindir. E, cavab burda D bəndi, Qobustan, Abşeron. 14-cu sual. İnsan inkişaf, e, deməli indeksin yüksək olduğu ölkələr. Biz burada inkişaf etmiş ölkələri seçməliyik. 1 Niderland, 2 Kanada, sonra 4 Finlandiya, 7 İsveçrə. Cavab 1 2 4 7 A bəndidir. 15-ci sual. 15-ci sual, deməli, günəş ləkələri, günəş fəallığı və maqnit qasırğalarını biz uyğunlaşdırmalıyıq. 1 1 deməli, günəş ləkələrinə götürəcək B-ni. Günəş səthində temperaturun aşağı olduğu hissələr yerdən baxanda belə deməli, ləkələr kimi görsənir. Ona görə də deməli, günəş ləkələri B-ni götürəcək. 1-ə B. Günəş fəallığı. Günəş fəallığı günəşdə baş verən bütün fiziki dəyişikliklər günəş fəallığı adlanır. 2-yə C. 3-ə isə deməli maqnit qasırğaları nədir? Günəş küləyinin yer atmosferinə daxil olması günəş deməli maqnit qasırğaları adlanır. 3-ə isə A. Deməli cavab nə bəndə olacaq? 15-də B bəndi. 16. 16 məsələdir. Deməli əvvəlcə məsələni oxuyaq. Ümmi daxili məhsulun həcmi, ümumi daxili məhsulun həcmi 100 milyard manatdır. Ümummilli məhsulun dəyimi isə üdumunun 70%-nə bərabərdir. Ümummilli məhsulun xarizədəki payı 30 milyard manat olarsa, üdumunun xarici şirkətlərin payı neçə milyard manat olar? Üdumuda xarici şirkətlərin payı neçə milyard manat olar? Əvvəlcə deyir ki, üdumu, üdumun həcmini biz baxaq, 100 milyarddır. Ümmi milli məhsul həcmi ümuminin 70%-ə bərabərdirsə, gəlin e, biz ümmi milli məhsul payını tapaq. 100 milyard 100%, x-ın isə 70%. X = 70 milyard. Biz tapırıq ki, ümumi milli məhsulun dəyəri 70 milyarddır. E, 70-dən çıxacağıq 30. E, niyə? Çünki ümmi milli məhsul xarizədəki payını gəlin e, çıxaq və tapaq ə deməli ölkə daxilindəki yerli şirkətlərin payı 70-dən çıxacağıq 30 eləyəcək 40 milyard. Deməli daxildə yerli şirkətlərin payı 40 milyarddırsa ümmi milliyyət ümmi daxili məhsul var, 2. deməli ümmi daxili məhsul nədir? Ölkə daxilində, ölkə daxilində həm xarici şirkətlərindən də, deməli yerli şirkətlərin məhsul istehsala digə məhsulun dəyəridir. Biz yerlini tapdıq 40 milyard, 100-dən də 40 milyard çıxaq, 60 milyard xarici. 60 milyard deməli xarici şirkətlərin payıdır. Cavab E bəndidir. 17. 17 zəlzələ haqqında deməli doğru fikri bizdən ə, soruşur. 2. E, 1. Zəlzələ ocağı episentr adlanır. Zəlzələ ocağı hiposentr adlanır. Deməli bir səhvdir. 2. Zəlzələlər geosignal zonalarda müşahidə olunur. Tamamilə doğrudur. 3. Bütün akkumulyativ düzənləşlər seismik cəhətdən e, seismik cəhətdən sabit ərazilərdə yerləşir. E, səhv fikirdir. Bütün akkumulyativ düzənlər, yəni ovalıqlar e, seismik cəhətdən sabit ərazilərdədir. Bu e, səhv yanlış bir fikirdir. 4. E, İran, Tibet, Anadolu kimi yaylalarda seismik proseslər aktiv müşahidə edilir. Bəli, İran, Tibet, Anadolu geosiqnal ərazilərdə e, yerləşən yaylalardır. 5. S seismic zonlarda geotermik qradient daha böyük olur. Bəli, tamamilə doğrudur. Geotermik e, qradient e, seismic ərazilərdə, yəni geosixnalda böyük olur. E, cavab e, 2 4 5. 6 səfdir. Bütün materik və qitələrdə deyir, e, zəlzələ müşahidə olunur, səfdir. Avstraliyada heç bir zəlzələ və vulkana rast gəlinmir. 18 də sadə suallardan biridir. 18-də e, deməli Gözəyarı planlama növləri olan qütb planlaması və marşrut planlamasının biz Venn diaqramında fərqini görəcəyik. 1. Kiçik və açıq ərazilərdə bir nöqtə dayanmaqla. Əgər bir nöqtədə dayanmaq sözü deyilsə, bu qütb planlamasıdır. 2. E, deməli, 1-ə bir gələcək qütb planlamasıdır. 2. Planlama bir neçə nöqtədə deyilsə, bax bu marşrut planlamasına aiddir. 3. Gözə yarılı planalmanın növüdür hər ikisi. 4. Geniş və mürəkkəb e, reliefə malik. Mürəkkəb reliefdirsə marşrut planlaması götürəcək. E, deməli 5. Planal plan plan ərazinin ortasına menzilə qoyulursa, deməli bir nöqtədən aparılır. Bax bu da qütb planlamasına daxildir. Cavab burda D bəndidir. 19-cu sual 19-cu sualda insanların yaşaması üçün daha əlverişsiz şəraitə malik olan təbii zonalar. 2. E, tayqa 4. Tropik səhrə və yarım səhrələr 6. Tundra və meşə tundra insanların yaşayışı üçün əlverişsiz ərazilərdir. E, cavab e, deməli E bəndi. 2 4 6. E, 20-ci sualda asan suallardan biridir. Rənglənmiş ərazinin böyük bir hissəsi hansı iqlim e, tipiyə ailibdi? Biz bilirik ki, Azərbaycanın ən geniş yayılmış iqlim e, tipi, deməli, yarımsərhə və quru çöl iqlimidir. Cavab burada, e, deməli, E bəndidir. Qışı mülayim keçən yarımsərhə və quru çöl iqlimi. Ancaq e, bir də nə, deməli, cavab burada E bəndidir. 21, 21. Xəritə sxemdə biz e, qoruqlar göstərilir və burada nələr qorunur, hansı bitkilər qorunur, biz onları müəyyən edəcəyik. 1. E, Eldar oyuğu qoruğunda Eldar şamı qorunur. 2. Qarayazı düzündə e, tuğay meşələri qorunur. 3də isə, deməli, Hirxan deməli milli parkında isə Şabaldyar Park, Palıt qorunur. Cavab deməli, burada, e, 22. 22 də bəndi burda C bəndi. 22. 22-də Alisovun Alisovun iqlim təsnifatında Aralıq dənizi sahilində yerləşməsi Yerləşmə səddi də, aralıq dənizli tipin yaldığı edir, deyir ərazilər bizdən soruşur. A bəndi ola bilməz çünki A bəndindəki ərazilər aralıq dənizdə, aralıq dəniz sahilində yerləşir. B bəndi də həmçinin aralıq dəniz sahilində yerləşir. C bəndi də həmçinin aralıq dəniz sahilində yerləşir. E bəndi Afrikanın cənubuyuq, Afrikanın cənub, ə, deməli ə, Qərb, Cənub-Qərbində aralıq tənz tipidir. Ə Avstraliya qərb sahilləri yox, cənub qəlbi olmalı idi. Ona görə də cavab D bəndi olacaq burda. 23-də D bəndi. 23. 23. Sxemdə istifadə edərək düzgün olmayan fikirləri müəyyən edin. Ə, deməli, əvvəlcə gəlin oxuyaq hamsını. Somal yarımadası Ərəbistan tavasına yaxınlaşır. Ə, Somal yarımadası Ərəbistan tavası şimala gedir, Somal yarımadası isə gedir şərqə. Biliş şimala, biliş şərqə getdiyi üçün yaxınlaşma ola bilməz. Bir səhvdir. Sonra 2. Sələdlərin seismik fəallığı artır, əlbəttə ki, seismik fəallıq artır. 3. Babilməndə boğazın enliyi artır. Bəli. Hər ikisi fərqli istiqamətdə getdiyi üçün Babilməndə boğazı daha da genişlənir. Bu doğrudur, amma bizə doğru olmayan fikirlər lazımdır. 4. E, qırmızı dənizin sahəsi azalır. Əslində Qırmızı dənizin sahəsi artmalıdır. Ona görə də burada biz 4-ü səf kim götürəcək? 5. Qırmızı dənizin Aralıq dənizi ilə su mübadiləsi yarana bilər? Bəli, bu doğru fikirdir. 6. Qırmızı dənizlə Hind okeanı arasında su mübadiləsi dayanar, əksinə daha da genişlənər. Hind okeanı deməli tərkib hissəsi olar. Burada səhfləri biz seçməliyik. Səhflər 1, 4, 6. İndi baxırıq 24-cü suala. 24-cü suala baxırıq. Doğru olmayan fikirləri müəyyən edin, e, deməli. 1. Yer və ay arasındakı məsafə bir astronomik vahid adlanır, yəni 1 av adlanır, səhvdir. Çünki yer və günəş arasında məsafə, yəni 150 milyon kilometr. Bax, bu bir av adlanır. Yerlə ay yox, yerlə günəş olmalıdır. Deməli bir səhvdir. E, sonra 2. Yer şünaslıq, politoqrafiya, təbiətin mühafizə, fiziki coğrafiyan ənənəvi sahəsidir. Burada ikisi doğrudur, amma təbiətin mühafizə, yəni ekoloji ə, deməli, ə, deməli təbiətin mühafizə bu fiziki coğrafiyanın müasir sahəsidir. Ona görə də 2 səhvdir. 1 2. Bir də 4-ə baxaq. Müqayisə, tarixi və riyazi statistik coğrafiyanın ənənəvi tədqiqat metodlarıdır. Səhvdir. Çünki müqayisə və tarixi doğrudur. Ancaq riyazi statistika e, deməli müasir e, tədqiqat metodlarıdır. Ona görə biz burada doğru olmayanları seçməliyik. 1 2 4 cavab A bəndi. 25-ci suala baxırıq. İldik temperatur amplitudasının az olduğu ərazilər E, i̇lliş temperatur amplitudasının az olduğu ərazilər desə ekvatoriyal ərazilər, çox olan ərazilərdə isə biz mülayim e, mülayimin kontinental ərazilərini, yəni Sibiri, Qobi, e, səhrasını götürməliyik. Burda isə iqlim e, illiş temperatur amplitudasının az olduğu ərazilər seçin. Ekvatoriyal ərazilər seçməliyik. E, cavab C bəndidir. Sumatra adası və Konqo çökəhliyi. 26 piramidadır. 2015-ci ildə tərtib edilmiş piramidaya əsasən 1-ci sinifə qəbul üzrə problem neçənci illərdə olubdur? Yəni keçmiş zamanda. Biz əvvəlcə baxaq, 1-ci sinifə qəbul neçə yaşda olur? 6 yaşda. Və piramidanın yuxarılar yuxarlara qətiyyən baxmırıq. Orta və aşağı hissələrə baxaq. Ən qısa olan sütuna baxaq. Orda 15 və 19 yaş görərik. Deməli 15 və 19 yaşlı insanlar 1-ci sinifə getdiyi vaxt bu problem orada olmuşdur. Deməli, şagird azlığı orada baş vermişdir. 15-dən çıxıq deməli 6, 19-dan çıxıq 6. 15-dən çıxıq 6 edir 9 il, 19-dan çıxıq 6 edir 13 il. Deməli 9 il və 13 il qabaq bu hadisə baş vermişdir. 2015-ci ildən bir dəfə çıxacağıq 9 ili, 2006-cı il edəcək. 2015-ci ildən bir dəfə də çıxacağıq 13 ili, edəcək 2002-ci il. Cavab burada D bəndi. 2002 və 2006. 27-nin sual. Resulkamızda, eee, resulkamızda çayçılıq əsasən hansı iqlim tipləri daxilində inkişaf etmişdir? Ə, e, çayçılıq Lənkəran axstara və Şəkizzakatala, e, deməli, e, iqtisad coğrafi rayonlarına inkiyap etmişdir. E, biz iqlim kimi götürək. C bəndi. Yayı quraq keçən mülayim istikli və bərabər yağıntılı mülayim isti iqlim. Cavab e, C bəndi. Ə, e, 28-ci sual. 23-cü 28-ci sualda, 28-ci sualda ölkələr verib. Braziliya, Car, e, deməli, Meksika belə Qazaxıstanda terikonların daha çox rast gəlməsinin səbəbi. E, Terikonlar əvvəlcə nədir onu deyək. E, dəmir filizi hasilatı zonasına e, daxil olan ərazilərdə, yəni dəmir filizin təpələr e, deməli necə yaranır? Terikon təpələr e, dəmir filizi e, daha çox dəmir filizi hasilatı ilə məşğul olan ölkələr. E, dəmir filizi tullantılarından yaran, e, deməli yaranmış təpələrdir bax bu terikon təpələr. Ona görə biz burada hasilat səmiyasının ixtifitməsi cavab D bəndini götürəcəyik. Ə e, deməli 29-cu sual doğru göstərilməmişdir. E, Fransa üzüm və şaraba görə fərqlənir. Bəli, tamamilə doğrudur. B. Norviç e, sahilərin içə kökəcə suvar, əsasən göçlən inşağın 4-cü mərhələsində, yəni platformada yerləşir. Bu tamamilə doğrudur. J İspaniyada turizm ixtisaslaşmış sahəsidir. Bəli, Avropada ən çox turistlərin getdiyi ölkə ilə İspaniyadır. Və cənubunda Əndəlüs dağları yerləşir. Bax, tamamilə doğrudur. D bəndi İtaliya feal seismik zon da yerləşir. Bəli, İtaliyada iki dənə vulkan var. Vezuvi və Etna vulkanları və Anklab ölkə yerləşir və yəni Vatikan və Sanba ilə yerləşir. Bax, bu doğrudur. E. Çexiya maddi daxili ölkədir. Ə, Belarus və Litva ilə eyni dil ə, Belarus ə, və Litva eyni dil qrupuna daxildir. Səhvdir. Baxaq. Belarus Hind-Avropa dil ailəsinin Slaviyan deməli dil qrupuna daxildir. Ə, Litva isə Hind-Avropa dil ailəsinin Baltik dil qrupuna daxildir. Ona görə cavab E bəndidir. E bəndi səhvdir. 30 ə mülayim enliklərə nisbətən ekvatorda yağıntıların daha çox düşməsinin səbəbi. Biz bilirik ki, ekvatorda minimum günəş şüalarının düşmə bucağı 90 - 23.5, 66.5 dərəcədən aşağı düşmədiyi üçün ekvator daha çox istiliyi alır. Ona görə də cavab burda C bəndidir. Günəş şüası böyük bucaqla düşür sətti daha çox qızır, güclü qalxmaya məruz qalır bənim. Cavab C bəndə götürəcəyik biz burada. 31-ci sual ə, asan bir ə, test tapşırığıdır. Cənubi Amerikada alivyal düzəlişləri cənubdan şimala doğru sıralayın. Cənubdan gəlir birinci Laplata ovalığı, sonra Amazon ovalığı və Orniya ovalığı. Cavab E bəndidir. Sonra ə, deməli ə qeyri qeyri istehsal sahəsində çalışanların sayının çox olduğu ölkələr 32-ci suala baxırıq. Biz bilirik ki, qeyri istehsal sahələrində çalışanların sayının çox olduğu ölkələr inkişaf etmiş ölkələri istəyir bizdən. Cavab burada A bəndidir. Fransa, Belçika, Yaponiya və İtaliya. 33-cü sual. 33-cü sualda asan bir sualdır. Ekvatordan qütblərə doğru paralellərin 1 dərəcəlik qövsün uzunluğunun azalmasının səbəbi yerin deməli kürə formasında olması A bəndi. Ekvatordan qütblərə doğru paralellərin paralellərin uzunluğu azalır, amma paralellərin dərəcə qiyməti isə artır. Cavab 33-də A bəndində götürəcəyik. 30 4-cü sual. Azərbaycanda ES-lər, yəni istilik elektrik stansiyalarının daha çox iri şəhərlərdə, deməli, yerləşməsinin səbəbi maddi və sosial infrastrukturun tələbatı. Yəni biz bilirik ki, iri şəhərlərindən deməli, kiçik rayonların, şəhərlərin maddi və sosial infrastrukturları bir deyil. Şəhərlərdə sosial infrastruktur daha da inkişaf etmişdir. Cavab C bəndi götürəcəyik. 35-ci sual 35-in sualda Azərbaycanın geoloji quruluşu ilə bağlı sualdır. Neogen yaşlı sxurların daha geniş yayıldığı məntəqələri istəyir bizdən. 3 Ceyran çöl, deməli, və 5 üzr istəyirəm, 6 deməli ə, Qobustan. Burda neogen yaşlı sxurlar geniş yayılıbdır. 3 və 6 A bəndi. Sonra 36 horizontal məsələsidir. Əvvəlcə biz çük Bu çökəklikdir çünki bir xişiklər içəriyə doğru çək ə, içəriyə doğru çəkilibdir. 225 metrdir ə, deməli çökəkliyin mərkəzi. Əvvəlcə biz ə, daxili ə, deməli kəsmə yüksəliyi də 200 metr olarsa əvvəlcə biz burada daxili horizontal tapmalıyıq. 225-dən böyük 200-ə qalğıqsız deməli bölünən ədəd 400. Deməli daxili horizontal 400-dür. 200 metr 200 metr gedək xarici horizontala doğru. 400 200, yəni 600, 600-ə sə 200 edir 800. Biz xarici horizontal tapdıq 800 metr. Gəl indi biz çökəyənin dərliyini tapaq. 800-dən çıxacağıq 225-i. Edəcək 575. Cavab C bəndidir. 37. Xəritə sxemdə intensiv heyvandarlığın inkişaf etdiyi ölkələr. Heyvandarlıq intensiv və ekstensiv inkişaf edə bilər. Intensiv inkişaf inkişaf etmiş ölkələrlə, ekstensiv inkişaf isə inkişaf etməkdə olan ölkələrə aiddir. Burada biz inkişaf etmiş ölkələri seçməliyik. 1 Böyük Britaniya, 3 Yeni Zelandiya, 6 Apş götürəcəyik. Cavab A bəndidir. 38 sırf xəritə biliyinə əsaslanır 38. Subikvatorial iqlim qurşağında yerləşən yarımadalar. 1. Somal yarımadası Afrikanın yarımadasıdır. Sonra 3. Avrasiyan yarımadası Hindistan yarımadası. 4. Avstraliyanın 5. Avstraliyan yarımadaları Cape York və Arnhem Land. 1 3 4 5 cavab deməli D bəndini götürəcəyik. 39 39-cu sualda dəmir yolu xətləri üzərində yerləşən və yerləşməyən deməli şəhərləri biz seçməliyik. Məddəni şəqaburun vasitəçilməz suallarından biri. Deməli, əvvəlincə dəmir yolu xətləri üzərində yerləşən şəhərlərə baxaq. Bir elə bu A bəndidir. Xaçmaz, Tovuz, Hacıqabul hər birin hər biri hər bir deməli şəhər dəmir yolu xətləri üzərində yerləşir ə demə dəmir yolu üzərində yerləşməyən şəhərlər isə Oğuz, Göyçay, Cəlləbəd kənarda yerləşir. Cavab A bəndidir. 40-cı sual, 40-cı sual kompleks biliklərə əsaslanır. Mədlənlərin şəqəbü üçün ən deməli vacib olan suallardan bax biridir 40-cı sual. Baxaq bir-bir bax bu suala, baxaq variantlara baxaq. 1. Doğru olmayanlar amma biz hər birinə baxacağıq. 1. E, vejinal yatağında hasil edilən e, təbiət qazı filiz faydalı qazıntılara aiddir. Biz bilirik ki, vejinal qızıl yatağıdır, qızıl da filiz faydalı qazıntıdır. Bax, bir düzdür, amma bizə bir lazım deyil, çünki bizə doğru olmayan fikirlər lazımdır. 2. E, su hövsələrində duzluq dərinliyə doğru getdikcə artır. Duzluq deyir, dərinliyə doğru getdikcə artır. Əslində artır sözü səhvdir, azalmalı, azalır olmalı idi. Ona görə 2-ni cavab olaraq götürə bilərik. Bə. 3-ə baxaq. E, xəritələrdə yağıntıların paylanmasının keyfiyyət fonu üsulu təsir edir. Bax bu doğru cavabdır. 3 doğrudur, amma bizə lazım deyil. 4. E, sərsənk soanbarının e, deməli yerləşdiyi sərsəç soanbarının yerləşdiyi çayın qidalanmasına yeraltı suları üstünlük təşkil edir. Bəli. Söhbət Tärtərçaydan gedir. Tärtərçay Qara Bağ vulkan qəhrəsən başladığı üçün qidalanmasının əsas mənbəyi yeraltı sulardır. Bu doğru cavabdır, amma biz cavabda götürməməliyik bunu. Çünki doğru olmayanları istəyir bizdən. 5-ci suala baxaq. Qırmızı qonur torpaqlar savanna təbiizonası üçün xarakteriktir. Bu doğru cavabdır, beş doğru cavabdır. 6-ya baxaq. Kiçik Qafqazın cənub-şərq qurtaracağı, yay-quraq keçən soyuq iqlim quşağında yerləşir, səftdir, çünki yay-quraq keçən mülayim isti iqlimdə yerləşir olması idi altıda. 7-yə baxaq. Baltik dənizinin duzluğu Mermara dənizinin duzluğundan yüksəkdir. Baltik dənizində duzluq 11 promildir. Mərmələ dənizində isə duzluq 25 promildir. Ona görə də bu 7 səfdir. Əslində Baltik dənizində duzluq Mərmələ dənizinə duzluğuna nisbətən aşağıdır. Cavab burada. Deməli, səfrlərə bir dan baxaq. 2, 2, 6 və 7. Cavab deməli C bəndə.